videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Xalq artisti Faiq Ağayev 17 noyabr Milli Dirçəliş günü ilə bağlı paylaşım edib. Telegraf.com xəbər verir ki, Faiq Ağayev sosial şəbəkədə bu sözləri deyib. Bugün vətənimizdə dirçəliş günü qeyd olunan tarixdə həm də düz 33 il tamam olur ki, cani qəlbdən bütün varlığımla sevdiyim sənətə xidmətdəyəm. İşğaldan azad olunmuş Azərbaycanın xalq artisti olmaq tam ayrı bir duyğu, tam fərqli bir ləzzətdir. Bu illər ərzində əldə etdiyim ən böyük qazanc, ən miqyaslı nailiyyət, ən qiymətli xəzinəm sizsiniz, əziz dəyərli, sevimli dinləyicilərim və tamaşaçılarım. Nə yaxşı ki varımsınız. Milli Oyanış Bayramımız, Dirçəliş Günümüz mübarək. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.